Pak, təmiz doğulur insan övladı. Özündən ətirli gül çiçək kimi. Günlər, aylar, illər bəzək naxışı. Bəzəyir ömrünü tərlə çək kimi. Doğulur günahsız savab içində. Gəlişi təntənə, yürüşü bayram. Sonradan yazılan günah olmasa, sanki bir huridir, mələkdir tamam. Gül ömrü yaşayır əfsus o bəşər, hənhün eləyincə ömrü sonlanır. Kimi özü solur, kimi dərilir, bununla həyatı, dövrü sonlanır. Hər canlı dəyərli xərq olunubsa, ən qiymətlisidir bəşər dünyada. Köçsə də, geçsə də qalır yerində, bir dür əvəzinə gövhər dünyada. Çiçək də qiymətli canlı çağında, təəssüf dərilmək illətin bilmir. Dərir kimsə onu, kimsə sevinsin, amma çiçək onun niyyətin bilmir. Yerində gözəldir çiçəkdək insan, dartılıb zamanla gərilməyibsə, həmişə saxlayar xoş təravətin, əgər vaxt zamansız dərilməyibsə. Misilsiz varlıqdır möcüzə bəşər. Qiyməti ölçüyə çəkiyə gəlmir. İnsandan qiymətli nə var cahanda? Əfsus, qiymətini özü də bilmir.